Daxili İşlər Nazirliyi gecə ilə açıqlama yaydı. Qatil yaxalandı. Azim Forum az xəbər verir ki, iyunun 18-də saat 23 radələrində Biləsivar rayonu 8 saylı qəsəbə ərazisində 1983-cü il təvəllüdlü Bayram Oruc oğlu Bayramovu kəsicidə iştialətlə qətli yetirməkdə şübhəli bilinən 1971-ci il təvəllüdlü Fəxrəddin Əloğlu Həsənov polis əməkdaşlarının keçirdiyi intensiv əməliyyat axtarış tədbirləri ilə saxlanılıb. Bu barədə raporta Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib.